Hazırda Ermənistanda hakimiyyətdə olan, yəni Ermənistan Respublikasının baş naziri Paşinyan danışıqlar prosesində Dağlıq Qarabağ o qondarma qurumu nümayəndələrinin tərəf kimi oturulmasını, yəni onlara mandat verilməsini, tərəf kimi qəbul olunmasını tələb edirlər. Səlahiyyətli mandatla danışıqlar prosesində iştirakının vacib olduğunu qeyd edirlər. Biz bu prosesin yəni olacağını və nə vaxtsa ermənilərin belə bir təkliflə yəni çıxış edəcəyini bilirdik, gözlənilərdir. Yəni siyasətlə məşğul olan analitiklər, ermənilər, xüsusilə erməni məsələsi ilə məşğul olan siyasətçilər bu məsələnin zaman keçdikcə ha vaxtsa bir gündəmə gələcəyini gözləyirdik. Və Ermənistan-Azərbaycan münaqişəsinin kökündə nələr durduğunu və onun tənzimlənmə formasını analiz etdikdə biz bilirik ki, bu hadisə hələ bu əsrdə, yəni 3 dəfə, əslində 4 dəfə baş vermişdi. Onun birində yəni milli barışıq elan olunmuşdu 1956-cı ildə. 17-18-ci illərdə olan barışıq məsələsi var idi ki, bilirsiniz, o barışıqda biz İrəvan etirdik. Yəni 18-ci ildə müstəqillik elan edən gündən sabahısı günü İrəvan şəhərinin girişlərin təkidi də Ermənistana, yəni belə deyək, paytaxt kimi yaranan Ararat Respublikası Azərbaycan Milli Şurası paytaxt kimi verdi. Və həm də orada bir münaqişə, yəni Antanta dövlətinin yəni belə deyək, təsiri ilə bir nizamlanma baş verdi. Qaçqınların müəyyən miqdarda yerinə qaytarılması, müəyyən sakitçilik, amma ona baxmayaraq lokal toqquşmalar da baş verdi. Yəni üçüncüsü isə 1920-ci ildə Sovet hökuməti qurulduqdan sonra oldu Azərbaycanda. Adicə bir müddət keçdikdən sonra Ermənistanda Sovet hökuməti quruldu. Yenə də burada yəni Bolşevik Rusiyasının təkidi və təsiri ilə yenə də Azərbaycan torpaqlarının bir hissəsinin itirilməsi ilə başa gəlsə də bir milli barışığa nail olundu. Lakin indi bütün bu barışıqlarda az pay götürmüş kimi ermənilər Dağlıq Qarabağda bu dəfə tam üzərinə etmək üçün elə bir yəni yol seçdilər ki, artıq bu barışığa, əlbəttə ki, indi ya yenidən müharibə edib barışacaq, ya digər formada barışacaqdır. Əslində, mən müharibəsiz, yəni torpaqları müharibə ilə azad etmədən bu barışığın tərəfdarı deyiləm. Bu mənim şəxsi mövqeyimdir, çünki o torpaqların yəni alınmasında, qanlı döyüşlərdə bizim çox igid olanlarımız canlarını fəda etmişdir. Yəni, onlar canın fəda etdi, verdi, biz döyüldük, geri çəkildi, sonra da kənardan bir İngiliz, Fransız gəldi, tutdu qolumuzdan ki, alab torpağa verdiksə, bu biraz da belə baxanda milli qürura toxunma kimidir. Doğrudur, bizi bugün məcbur edirlər buna, böyük güclər. Amma əslində isə bizim torpaqlarımızı müharibə yolu ilə azad etmək bizim tam səlahiyyətimiz, tam hüququmuzdur. Ancaq mövzu olaraq bugün ermənilərin son günlər Dağlıq Qarabağın, yəni Qondarma Dağlıq Qarabağ Respublikasının nümayəndələrinin danışıqlar prosesində səlahiyyətli mandatla, yəni səlahiyyət sahibi olaraq orada oturmasının tələbini biz bilirdik. Ona görə də həm bu danışıqlar prosesinə hazır olmaq, digər tərəfdən Ermənistan adlanan ərazinin başdan başa tarixi Azərbaycan türklərinin yəni Oğuz türlərinin olması və son zamanlar onu necə verməyimiz barədə tarixi sənədlər var. Yəni o sənədlərin araşdırılması çox da uzaq tarix deyil. Hətta ta orada o zamanlar yəni o İrəvan şəhəri veriləndə o prosesdə iştirak etmiş deyək onu Azərbaycan Milli Şurasının üzvlərindən olmasa da o dövrdə orada yaşamış insanlardan son dövrlərə qədər dururdu. Yəni çox da uzaq bir tarix deyil. Doğrudur, biz bunu çox qabartmadıq zaman-zaman. O da bizim bugünkü siyasətimizin zəifliyinə gətirib çıxardı. Bunlara rəğmən hələ hörmətli Zaur bəy, bilirsiniz ki, bu barədə, yəni Qərbi Azərbaycan mühacir hökuməti ideyadan gerçəkdə bu ideyanın ilk dəfə işıq üzü görəndə, yəni məndən, İlk dəfə bu ideyanın sahibi mənəm, yəni mənim çox da mən deməyə haqqım çatmaz, mən də bir vətəndaşam, bu sahibəni mən sizə vermişəm 16 il bundan öncə, yadınızdadırsa.
Və 16 il bundan öncə, çox da böyük bir tarix olmasa da, yəni dediklərimizin zəruri olduğunu, həyata keçirəcəyimizin zəruriliyini, yəni təkillə dediyimizin bu gün doğrudan da mövzu Qərbi Azərbaycan mühacir hökumətini yaratmağın vaxtı gecikməyimi sual altında olan bu mövzu doğrudan da hiss edirik ki, bəli, doğrudan da gecikmişik. Və hər bir şeydə belə gecikə-gecikə də gedirik. Yəni, hələ heç danışıqlar prosesində səlahiyyətli mandatla iştirak etməyini bir tərəfə qoyaq. Öz atababa torpağından zorla çıxarılmış əhalinin mühacir hökumət yaratmaq tam səlahiyyətli, tam hüquqludur. Biz Qərbi Azərbaycan mühacir hökumətinin yaranmasını və Ermənistan adlanan əraziyə tam orada olan torpaqlara əsaslı surətdə iddia qaldırmaq hüququmuz var. Bəs niyə eləmirik? Etməməyimizin səbəbi pərakəndəlik, sözümüzün bir yerə gəlməməsi. Məsələ burasındadır ki, türklər, o da Böyük Atatürk'ün böyük yəni sözlərindən biridir ki, fərdi qaydada çox böyük qəhrəmandır. Türk dünyasında bərabərləri yoxdur. Əfsus, cümhuri məsələlərdə çətinliklə sözləri bir yerə gəlir. Bəli, biz doğrudur. Zaman-zaman böyük dövlətlər yaratmışıq. Yəni, bildiyiniz kimi bu ərazidə. Ta 1925-ci ilə qədər də bilirsiniz ki, indiki İran adlanan ərazi biz türklərin yaratdığı dövlətdir. Babalarımızın qanı ilə yaratmışdı bu əraziləri. Bir hissəsi burada qaldı, bir hissəsi digər yerlərdə. Mövzudan kənara çıxmayaq. Amma biraz sözümüz bir yerə çətin gələndi. Mənəm-mənəmlik var. Bu isə ümummilli bir məhvə, ümummilli bir fikri tənənzülə aparıb çıxaran şeydir. Ona görə də mənlər yığışıb bizi yaratmalıyıq. Bizlər isə vətəni yaratmalıyıq. Vətəni bizdən əvvəl qoyub gedən, yəni o vətənin təhlükəsizliyini təmin etməliyik. Əfsus ki, bu anlam biraz az təbliğ olunur. Keçək məsələyə. Biz Qərbi Azərbaycan mühacir hökumətinin yaranmasının vaxtı gecikməyimi dedikdə, əvvəla zaman-zaman özümüzdə olmuş, yəni bu ərazidə yaşamış, ta torpağından, daşından tutmuş o insanlara məxsus olan torpaqların məcburən əllərindən alıb köçürülmüş əhali Qərbi Azərbaycan mühacir hökumətinin yaranmasında tam hüquqludurlar. Əslində isə, birə baxda, bir tərəfdən baxdıqda, bizim o insanları tamamilə bir nəfərindən tutmuş hamısına qədər ölkəyə, belə deyək, qeydiyyata salmağımız bir növ götürəndə heç düzgünü deyildir. Bir ikili vətəndaşlıq verməliydik o insanlara. O insanları biz tamamilə burada özümüzlə bərabər, bəli, bütün bizə ölkədə nə hüquqlarımız var hamısından istifadə etməliydilər. Onlar da vətənin övladlarıdır, baxmayaraq ki, orada idilər. Onların heç bir orada köçürülməsində günahları yox idi. Ancaq onlara ikili vətəndaş, onlarda Qərbi Azərbaycanın ərazisində olan vətəndaşlıq hüququnu saxlamalıydılar. Bu bir məsələdir, bərpa da etmək olar, o bir çətin bir məsələ deyil, amma saxlamalıydıq. Yəni, Qərbi Azərbaycan mühacir hökumətini yaratmaq dedikdə, biz beynəlxalq aləmə sübut edirdik ki, bu ərazidə yaşam bizim olubdur, torpaq bizim olubdur, dövlət bizim olubdur. Amma filan vaxtı filan qədər, filan vaxtı filan qədər əlimizdən alınıbdır. Son dövrdə də hüquqlarımız alınıbdır və torpaqdan çıxarılmışıq. Biz bu dövləti yaradaraq, bu hökuməti yaradaraq, özümüzün atababa torpaqlarımıza tam hüququ, yəni özümüz iddia qaldırırıq. Anamazan mənim, bugünkü gündə bu Qərbi Azərbaycan mühacir hökumətinin yaranması hüquqi tərəfləri necədir? Bu necə yararlanır? Sadəcə olaraq mən sizə bir sir də deyil, bu hökumətin yaranmasını Türkiyədə olan vaxtilə Qərbi Azərbaycandan çağırılmış əhalinin nümayəndələri mənə təklif etdi. 2015-ci ildə də təklif etdi mənə. Ondan öncə telefon danışıqlarımız olardı. 2016-cı ildə də mən yəni Türkiyədə İzmir şəhərində bir konfransda iştirak edirdim. Orada da işte sadəcə Qərbi Azərbaycan mühacir hökuməti mənzil qərargahının Azərbaycanda olmağı zəruridir. Bugün Ermənistanla Azərbaycan arasında gedən bu müharibə indi olubdur. Adı olub münaqişə, adı konflikt. Nə konflikt? İnsanlar qırılır. Fəlakətdir, dünya dağılır adını da qoymuşuq konflikt. Bu, belə də konflikt olar mı?
Yəni biz təklif olaraq Qərbi Azərbaycan Mühacir Hökuməti Ermənistan adlanan əraziyə tam iddialıdır. Bilirsiniz, bu hökumətin mən nizamnaməsini yazmışam. Mən işlər görmüşük, doğrudur, gecikmişik. Gecikliklər də yəqin ki, başlayacaq. Sadəcə, burada qoy Qərbi Azərbaycandan olan ziyalılarımızın biraz inciməsinlər. Yəni, burada soyuq tərpənmək nədən ibarətdir? Kökünü deyim. Mən bu hökumətin yaranmasını zəruri olan, zəruridir deyəndə, orada bir cümlə işlətmişdim. Və bugün də o fikrimin üstündəyəm ki, yaranacaq Qərbi Azərbaycan hökuməti gələcəkdə əslən Qərbi Azərbaycandan olub, Azərbaycan Respublikası və digər yerlərdə hansı cinayət işinə görəsə, cinayət məsuliyyətinə cəlb olunmuş və yaxud vəzifəsini tərk etmiş Qərbi Azərbaycanlının hüquqlarını müdafiə komitəsinə çevrilə bilməz. Nöqtə. Yəni bizim strategiyamız Erməniyə qarşıdır. Biz daxili çəkişmədə stol davası etmirik. Milli qeyrəti olan, istəyir Qərbi Azərbaycanlı, istəyir Qarabağlı, istəyir Naxçıvanlı, Şirvanlı, Lənkəranlı hamı bir yerə gəlib torpağımızı iddia etməliyik. Bu hökumət heç kəsin hansısa bir stolu uğrunda, bir deputat mandatı Azərbaycan parlamentində çəkiləcək deputat mandatı uğrunda mübarizəyə qalmır. Tamam kənardır. Və bildirim ki, 2005-ci ildə məni bir vəzifə səlahiyyətli insanla bu barədə müzakirə edirdik. Mənə dedi Ramazan müəllim, hal-hazırda da parlamentdə oturubdu. Mənə dedi Ramazan müəllim, çox gözəl və gəl sən belə elə də, sən gəl bunun yazaq nizamnaməsini ver mənə, biz Ədliyyə Nazirliyinə müraciət edək, bunu görək qeydiyyatdan keçirilərmi? İki çağırış Azərbaycan parlamentinin deputatıdır. Mən gördüm ki, bunun üzünə biraz istədim, bəzi yəni, söhbətimizi qızartmayaq. Baxdım ki, mənim danışdığım söhbətdə bu adam kasıbdır. Buna çatmır mənim dediyim. Mənim ora dəvət edən insan, dedim, yaxşı, mənim işim var, gedim sonra məsləhətləşərik. Körə çıxanda dedi Ramazan mənim, bəs bu böyük səlahiyyət sahibidir filandır. Dedim, qardaş, çox gözəl, mən başa düşdüm. Mən QHT yaratmıram ki, bu QHT Azərbaycanda Ədliyyə Nazirliyində qeydiyyatdan keçdim. Dağlıq Qarabağ Respublikasının, bu qondarma Dağlıq Qarabağ Respublikasının parlamenti 4 dəfə Ermənistan parlamentinə müraciət edib tanınması barədə və bu 4-dün 4-ündə də müzakirə edir, açıq saxlayır. Nə demir, tanımıram, nə deyir, tanıyıram. İstənilən vaxt tanıyıram deyə bilər, hələ ki, beynəlxalq aliminin təsirinə görə hələ ki, heç nə deyə bilmir. Yaxşı, bugün tutaq ki, bir tərəfli qaydada Ermənistan parlamenti Dağlıq Qarabağ Respublikasının bir respublika kimi tanıdı. Əlbəttə ki, onu özünə birləşdirə bilməz, bu beynəlxalq hüquqa ziddir, tanıdı. Azərbaycan Respublikası müqabilində nəyi tanıyır? Dağlıq Qarabağda yaşayan Azərbaycan icmasını, icmanın nəyini tanıyır? Yəni, Azərbaycan hökumətinə yaranacaq Qərbi Azərbaycan mühacir hökuməti, orada nizamnamədə də qeyd etmişəm ki, Azərbaycan parlamentinə və digər dövlətlərin parlamentlərinə onun tanınmasını ilə əlaqədər müraciət edir. Azərbaycan parlamenti də onu müraciət edir, açıq saxlayır. Baxmayaraq ki, ərazidə deyil, bir halda ki, mənzil qərargahı var, bir halda ki, beynəlxalq aləmdə artıq onun varlığını oradan çağırmış əhalinin haqlı olaraq öz hökumətini qurub və o hökumətin müraciəti varsa, deməli, onu tanıyırsa, ərazisində olmasa da onu da tanımalıdır. Və alternativ olaraq, əgər Dağlıq Qarabağın nümayəndəsi danışıqlar prosesində oturarsa, o halda ona verilən səlahiyyət Qərbi Azərbaycan mühacir hökumətinin nümayəndələrinə verilməlidir. Dağlıq Qarabağın ərazisi qədər Ermənistan ərazisində yer ayrılmalıdır, ərazi ayrılmalıdır. Əlbəttə ki, onun yeri də müəyyən etmişdik, biz hardan ayrılmalıdır, hansı ərazidən. Harada müəyyən Dərələyəz, Göyçə, Zəngəzur, Dərələyəz, Göyçə. Yəni bu qolda Dağlıq Qarabağ ərazisi qədər ərazi ayrılır. Burada yaşayan türk müsəlman əhalisi, burada yaşayan erməni əhalisi qədər ora türk müsəlman əhalisi qaytarılır. Buna verilən status ona da verilir. Bu halda bu eyni zamanda qarşılıqlı sülhün təminatıdır. Heç bir halda hansı danışıqlar olur olsun, kim aparır aparsın o danışığı, əgər Qərbi Azərbaycan ərazisinə hansısa formada
Qərbi Azərbaycanlı qaytarılmadığı halda bu danışıqların sülh yolu ilə həlli mümkün deyil və mümkün də olmayacaq. Çünki 2+2=4-dür. Bu nə 5 eləmir, nə 6 eləmir, nə 3 eləmir. Bu məsələlər, bu proseslər baş verəndə bu siyasətlə, xüsusilə tarixlə məşğul olan insanlar çıxıb başqa şeylərdən vaxt, zaman alıb danışmaq lazım deyil. Bu məsələnin, bu prosesin tənzimlənmə forması Qərbi Azərbaycanlıların siyasi onların varlığının, onların belə deyək, hökumətinin bir qurumunun danışıqlar prosesində iştirakının ortaya qoyulmasından keçəcəkdir. Ta biz bu dəfə də onlara Erməniyə status verək, özümüzün üçün başqa bir sürü şəklində qaytaraq ora, kütlə şəklində qaytaraq ora, özür istəyirəm ifadəmə görə sürüsü ifadəsi istətdim. Yəni, bu olmaz. Konkret olaraq, buradakı əhali qədər orada da əhali qayıtmalıdır, buradakı ərazi qalardır, oradan ərazi ayrılmalıdır, buna verilən status ona verilməlidir. Bu halda ərazidə sülhün tam təminatıdır. Ondan sonra gediş-gəliş də ola bilər, başqa şeylər də ola bilər. Bu bir, ikinci bir tərəfdən mən son vaxtlar, belə deyək, bir neçə dəfə çıxışlarımda qeyd etmişdim ki, Azərbaycanda bu müharibənin sonu iki yol görükür. Burada biri Azərbaycan süngüsündən Azərbaycan ordusunun süngüsündən keçən yoldur. Digəri isə Ermənistan xalqının özünün çevriliş edərək həmin xuntanın hakimiyyətdən aralanması yoldur. Biz demirik ki, biz Paşinyanla sülhə gedirik, filan eləyirik bütün tapşırıqları. Amma bir anlam lazımdır. Köpəyin yekəsini Paşinyan qatıb içəri. Küçüyünün də başını biz əzməliyik. Nəyi gözləyirik? Biz demirik, Paşinyan bizə işləyir. Yəni, burada Azərbaycan torpağı əgər işğal olunmuş, olunubsa, burada, belə deyək, biz nə qədər pis desək də bir xalq kimi buraya, bu coğrafiyada mövcuddur. Bu insanların da hüquqlar işğal olunmuşdur. Bu xunta, bir, belə deyək, böyük bir qaracuruh, turum, yəni gəlib ora yığışmış böyük bir qüvvə idi. Bu qüvvənin Azərbaycan xalqının qətlamında iştirak edən, bilavəsində göstəriş verən hərbi belə deyək, bir rəhbər kimi iştirak edənlərin əksəriyyətini Ermənistan xalqının tədə yaranmış hökuməti qatıb içəri. Mən demirəm, qatıb deyək, indi biz bundan sırası sürəyə gedək. Xeyr, mən Qarabağ ərazisinin müharibə ilə azad olunmasının tərəfdarıyam. Sülhlə yox. Amma niyə dururuq? Düzdür, beynəlxalq aləmin bizə təsiri çoxdur. Böyük, yəni qüvvələr heç də o erməniləri böyük formada himayə edirlər. Biz saxlı tərəfik. Amma bütün bunlara baxmayaraq hesab edirəm ki, Qərbi Azərbaycan hökumətinin yaranması zəruridir. İstər indiki formada, yəni o əhalinin öz torpaqlarını iddia etmək, yəni istəmək hüququ var. Digər tərəfdən danışıqlar prosesində istər müharibə, istər müharibədən sonra, müharibədən əvvəl hansısa formada, hansısa səlahiyyət sahibi kimi onlar Dağlıq Qarabağın nümayəndələrinin danışıqlar prosesində oturacaqdır. O halda Azərbaycan hökumətinin Xarici İşlər Nazirliyinin oturduğu yəni stolla üzbəyüzdə Dağlıq Qarabağın nümayəndəsinin oturması Azərbaycan hökuməti tərəfindən yol verilməzdir. Mən hesab edirəm ki, orada ancaq Qərbi Azərbaycan mühacir hökumətinin nümayəndəsi oturmalıdır. Təkrar etmirəm. Yəni, dediyim formada məsələ tənzimlənməlidir. Və tez istər Qərbi Azərbaycan mühacir hökuməti yaransın onun nümayəndəsi, istər digərlər də. Tənzimləmə məsələsində Qərbi Azərbaycanlıların məsələsi hökmən onların yəni məsələsi ortaya qoyulmalıdır. Ortaya qoyulmadı da bu məsələ heç vaxt tənzimlənməyəcəkdir. Belə hesab edirəm. Sağ olun.